Ukrayna hərbçiləri Donetskdə ağır itkilərə məruz qalıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə aviasiya yüksək dəqiqlikli raketlərlə Ukraynanın 1-ci briqadasının elit batalyonunu daşıyan hərbi eşelona zərbələr indirib. Nəticədə 150 Ukraynalı hərbçi həlak olub, 250-si yaralanıb. Bildirilir ki, eşelondakı bütün hərbi texnika sıradan çıxarılıb. İskender raketleri ilə isə Ukraynanın Xarkovdakı Kraken hərbi dəstələri hədəf alınıb, 30 hərbçi həlak olub, 10 hərbi texnika sıradan çıxarılıb. Qeyd olunub ki, Rusiya aviasiyası son 24 saat ərzində 256 rayona zərbələr indirib.